görüntülər Bərdə rayonundandır. Rayonun Cəyərli kəndində yerləşən Firdovsi Məmmədova məxsus quşçuluq təsərrüfatında 10 mindən çox ev quşu tələf olub. Təsərrüfat sahibi iddia edir ki, ev quşlarının ölməsinə səbəb keyfiyyətsiz qidadır. Quşlarının bəslənməsi üçün aldıqları yem keyfiyyətsiz olduğundan hər gün xeyri sayda quş ölür. Məmmədov Firdovsi hazır. Firdovsi, bax nə qədər quş saxlayırsan, bu ev quşlarının ölümünə səbəb nədir? 14 min quş saxlayıram. Onların səbəbi, ölməyin səbəbi hamısı yemin keyfiyyətsiz deyil. Gözlərinə də dəfələrlə demişəm, zahirədə sərqəmədir. Telefonla da zəngiyə çağırtmışam, heç biri gəlir. Neçə min quş ölür bax bu? 12 min quş ölür. Neçə günlər? Bəlisə, bu ay yarımın içində ölür, çağırıram, heç biri də gəlir. Nə qədər ziyan dəyəkdir? 35 min, 30 min. Ana qiymətinə satandır. Ziyan dəyəkdir? Bəli. Və ölümün səbəb nədir bu quşların? Hamısı yemin keyfiyyətsiz deyil. Nədən bilirsən ki, keyfiyyətsizdir? Keyfiyyətsiz? Hamısını keçirtmişəm həkimdən də, heç bir şey də yoxdur, proteini yoxdur. Normalda neçə olmalıdır, neçədir? 20 protein. Amma bunların yemin keyfiyyəti 12 protein. Bir keçi qiyməti 22 manatdır, 36 manatdan bizə verir. Yəni aşağı olur keyfiyyəti? Keyfiyyəti alıb, yeminin kisəsini dəyişirlər, ağızdan tikir, kətir burada verirlər bizə. Yəni quşlarda bir şey əmrində? İnkişaf getmir, o da qırılır. Ümumiyyətlə, bundan bağlı kiməsə müraciət eləmişsən? Bundan bağlı özlərinə də zəng etmişəm, Zahirədə, Sərxanada. Onlar kimdir? Zahir Sərxan kimdir? Yemi bizə verənlər. Satanlar. Satanlar. Nə deyirlər? Valla deyir, bir işim var, problemim var, gələnmirəm. Gündə bir söz deyə gəlmir, yəni gəlb maraqlanmır. Yəni bu da təsərrüfatı ziyanlıq vurur, qırılır hamısı. Nə qədər ev quşun ölüb, nə qədər ziyan deyən maddi ziyan? 12 min quş ölüb indiyənə qədər. Haradasa bir 35 min, 40 min də ziyanlığımız var. Ziyanlığımız var. Bəli. Hər gündə tələf olur da, yəni deyir burada göz qalan. Məsələ ilə bağlı yem satışı ilə məşğul olan Zahid Adı Gözəlovla əlaqə saxladıq. O bildirdi ki, burada məhsulun keyfiyyətsiz olmasından söz gedə bilməz. Həmin şəxsə yem bir neçə dəfə hissə-hissə verilib. Yemin keyfiyyəti aşağı olubsa, niyə bir neçə dəfə bizdən yem alıb? Burada əsas məsələ sahibkarın bizə olan borcunu ödəməməsidir. Onların 40 min manata yaxın borcu var. Qarşı tərəf isə ona borcunun olmadığını deyir. Şamxal Adı Gözəlov, Hidayət Əhmədov, Ümid TV, Bərdə.